qədim sivilizasiyalar haqqında danışdığımız zaman Hudlar yurdu olan Azərbaycanı qeyd etmək mütləqdir. Ölkəmiz Azərbaycan atəşpərəstliyin vətənidir. Zərdüşt burada yaşamış və dünyanın ilk təkallahlıq dinini qurmuşdur. Hətta Nikolay Rerix Qobustan dağlarında əlində həyat eliksiri tutan Zərdüştün təsvirini yaratmışdır. Özü də ki, röya görmədə. Qaya üstü rəsimlər ölkəmizdə yeganə sir mənbəyi deyil. Azərbaycanın ən böyük möcüzələrindən biri Abşeron daş yollarıdır. Bakının bir çox kəndlərində bu cür daş yollara rast gəlmək asandır. Aydın məsələdir ki, qədimliyinə və insanlar tərəfindən yarandığına heç bir şübhə yoxdur daş yollarının. Bu yolların dərinliyi 60 cm qədərdir. Yollar əsasən Türkan, Höfsan və Suruxanı yaxınlığındadır. Qala və Dübəndi yaşayış məntəqələri arasında yollara rast gəlmək mümkündür. Bu cür daş yollar əsasən Malta, Yunanistan, İtaliya, Fransa kimi ölkələrdə mövcuddur. Yolların özəlliyi onların dənizlərə aparmasıdır.